Salam əziz izləyicilər. Bu günləri biz Photoshop Action dərslərinin ikinci dərsinə başlayırıq və bu dəfə biz PolyFX effekti haqqında danışacağıq. Gördüyünüz soldakı şəklin nəticəsində yəni nəticə əldə edəcəyimi göstərmişəm. Dərhal dərsə başlayaq. Əsas bu effektdə daha çox təkcə PolyFX deyil, həm də Double Exposure da var. Bunun üçün nə etməliyik? Keçən dəfə dərsdə olduğu kimi yenə yeni bir lay yaradırıq. Adını brush qoyuruq. Amma bu dəfə biz fırçadan yox, Quick Selection Tool-dan istifadə edəcəyik. Portreti əsasən qeyd edirik. Və brush-da sadəcə olaraq mən Alt Backspace-ə sıxdım və gördüyünüz kimi bəzi nüanslar qalıb. Onlara heç də fikir verməmişəm. Və budur. Action bölməsini seçirik. Mən artıq yükləmişəm PolyFX. Sadəcə play Ctrl D edib qeyd etməni ləğv edirəm və play düyməsinə sıxıram. Belə bir nüansa da toxunum ki, keçən dəfəki dərsdən fərqli olaraq bu dəfəki dərsdə buyurun, daha tez məni qabaqladı. Hər bir action-ın özünün öz xüsusiyyəti var. Yəni, hamısı standart olaraq işləmir. İndi hal-hazırda bizdən istədiyi ikinci şəklin seçilməsidir. Və budur. Mən bu şəkli seçdim. Flame Tower-ı. Enter düyməsini sıxıram. Sıxan kimi avtomatik olaraq Action öz işini artıq yenə davam elətdirməyə başlayır. Bu həm də mənim öz yerimə montajı etməyə başlayır. Lakin yenə keçən dəfəki dərsdə olduğu kimi biz bunu özümüz də, yəni oradakı laylar ki bizim üçün nəzərdə saxlanılıb, biz onları redaktə etməklə tamamilə başqa bir nəticədə əldə edə bilərik. Bu PolyFX-də bundan, yəni sadəcə o fırça məndə var. PolyFX Action-ı həm də əlavə bir fırçası var. Bu üç bucağı formasında. Ən axırıncı o olduğuna görə yadda saxlayıb. Yəni bu fırça artıq action bitib. Mən bunu belə də bu. Davam elətdirə bilirəm. Yenə keçən dəfəki o dərsdə olduğu kimi yenə iki laydan ibarətdir. Adjustment və PolyFX. Keçən dəfəki layın adı da tamam fərqli idi. Buyurun, outside, inside texture. Burada da siz əgər tekstura sizə uyğun deyilsə, sadəcə onu hərəkət elətdirə bilərsiniz. Əgər sizə uyğun deyilsə və yaxud da ki, buradakı kəsişməni görürsünüz, düzdür. Üç bucaqlar olduğuna görə o kəsişmə özü də bir rol oynayır. Əgər sizə uyğun deyilsə, sadəcə maskanı seçib qara fırçayla sadəcə olaraq normal bir şey seçmək lazımdır bu dəfə. Yəni 30% edəcəm ki, tam da o qədər də hiss olunmasın. Yəni əgər sizə uyğun deyilsə, əlbəttə ki, bu maskanın köməkliyi ilə siz həmin hissələri yığışdıra bilərsiniz. Bu PolyFX-ə aid olan qovluqdur. Yəni burada həm o üç bucaqları siz idarə edə bilərsiniz, həm də hər iki şəklin o arxa fon
obyekt və qabaqdakı şəkil. Hər üçünü burada idarə etmək mümkündür. Adjustment-da da keçən dəfə toxunmuşduq bu məsələ. Əgər baxmayanlar varsa, onları bir daha göstərirəm. Bu action-ın üzərində əlavə olaraq 10 rəng seçimi verilib ki, onları da biz istədiyimiz formada redaktə edə bilərik. Budur. Yəni, sadəcə 5-6 dəqiqəyə hər hansı bir foto manipulasiya etmək olar. Lakin, yəni, bu o demək deyil ki, bunu tam profesional şəkildə kiməsə göstərmək olar. Bu, əlbəttə ki, bu dərslər başlayanlar üçün nəzərdə tutulub. Və bəzən də lazım olur. Mən üçün, oturub hər hansı bir tapşırıq veriləndə və hansısa action-ın nə hansı funksiyaya yerinə yetirdiyini araşdırana qədər bizim kanala abunə ola bilərsiniz və biz müntəzəm olaraq təkcə action-lardan getməyəcək. Yəni dərslərimiz, qabaqda planlarımız çoxdur. Sadəcə kanalımıza abunə olun, Graphic Design Azərbaycan qrupunu izləyin və yaxud da ki, bizim səhifəmiz 3D resurs səhifəsi var. Hər üçündə biz yerləşdirəcəyik dərsləri müntəzəm olaraq və sizin maraqlarınız, hansısa bir arzularınız, təklifləriniz və yaxud da ki, hansısa gələcəkdə görmək istədiyiniz dərslər varsa, bizə kommentə yazın, inboxa yazın. Yəni, bizim üçün bu daha da yaxşı olardı ki, gələcəkdə hansısa dərsləri sizin istəyinizə uyğun olaraq keçək.